ABŞ başta olmaqla qərb ölkələri Rusiyaya qarşı mental müharibəyə başlayıb və bunun mənfi nəticələri özünü daha sonra göstərəcək. Kanal 13 Ovqat.com sitinədən xəbər verir ki, Rusiya Müdafiə Nazirinin müşaviri Andrey Ilinski Arsenal Otetsifak jurnalına müsahibəsində belə deyib. Onun sözlərinə görə Qərb Rusiya ilə birbaşa hərbi qarşıdurmadan qaçır və iki qüvvə arasında birbaşa döyüş ehtimalı yaxın 10 il müddətində baş verməyəcək. Amma arxayanlaşmaq olmaz, çünki Qərb ABŞ rəhbərliyi altında Rusiyaya qarşı informasiya hibrid müharibəsinə başlayıb. Məqsəd isə Rusiyanı zehinsel olarak çöktürməkdir. Nazirlik yetkilisinin fikrincə Rusiya ətrafında baş verənlər yeni tipli müharibənin əlamətlərinə bənzəyir. Stat, klasik müharibələrdə məqsəd düşmənin canlı qüvvəsini, müasir kiber müharibələrdə düşmən infrastrukturunun məhv edilməsini nəzərdə tutur. Yeni tipli zehin müharibənin məqsədi isə özünü dərkin sıradan çıxarılması, düşmən tərəfin mental mədəni əsasları çökürməkdir. Mən bu tip müharibəni mental savaş adlandırardım, deyə Ilinitiski bildirib. O qeyd edib ki, əgər canlı qüvvə və infrastruktur bərpa etmək mümkündürsə, şuurun təkamülün gedişini bərpa etmək mümkün deyil. Özü də bu mental müharibənin nəticələri birdən-birə deyil, tədricən özünü göstərir. Ən azından bir nəsildən sonra meydana çıxdığı üçün qarşısını almaq da müşkilə çevrilir. Ilinski hazırki vəziyyətdə mental müharibəyə necə müqavimət göstərilə biləcəyini də aydınlıq gətirib. O, ilk tədbirlər sırasında internetin suverenliyini, güc və vətəndaş sahələri üçün informasiya müqaviməti üzrə kadrların hazırlanmasını, gənclər siyasətinin yenilənməsini, mövcud hakimiyyətin mühafizəkar əksəriyyət dayaq elektoratı ilə fəal geniş dialoqunun bərpasını göstərib.